qətl törətməkdə təqsirləndirilən tanınmış meyxanaçı Rəşad Əmirov bir neçə gün Qaradağ rayon polis idarəsində saxlanılacaq. Baku WS xəbər verir ki, Rəşad Dağlı bir neçə gün sonra Kürdaxandakı cəza çəkmə müəssisəsinə köçürüləcək. Qətl törətməkdə təqsirləndirilən tanınmış meyxanaçı Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib. Baku WS-in hadisə yerində olan müxbirinin verdiyi məlumata görə, bu barədə qərar Qaradağ rayon məhkəməsinin hakimi Teymur Qurbanovun sədrliyi ilə keçirilən prosesdə qəbul edilib. Qeyd edək ki, noyabrın 9-u saat 5 radələrində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.